Bizə dəstək üçün videonu bəyənməyi, şərh bölməsində Qarabağ Azərbaycandır yazmağı unutmayın. Düşmən Kəlbəcər, Şuşa və Ordubad istiqamətlərində mövqelərimizi atəşə tutub. İyulun 8 saat 23.40-dan iyulun 9 saat 06.05-dək Ermənistan silahlı qüvvələrinin bölmələri Basarkeçər rayonunun yuxarı Şorca və Zərkənd, Ağaraq rayonunun Karçevan yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərindən Azərbaycan ordusunun Kəlbəcər rayonunun Bəzirxana və Dəmirçidam, Naxçıvan Muxtar Respublikasının Ordubad rayonunun kilit yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərini müxtəlif çaplı atıcı silahlardan fasilələrlə atəşə tutub. Bu barədə Milli Azza Müdafiə Nazirliyindən bildirilib. İyulun 8 saat 22.35-dən 23.10-adək Rusiya sülh məramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri tərəfindən ordumuzun Şuşa və Kəlbəcər rayonları istiqamətlərində yerləşən mövqeləri də atəşə tutulub. Bölmələrimiz tərəfindən bu istiqamətlərdə cavab tədbirləri görülüb. Bundan əlavə, Ermənistan silahlı qüvvələrinə məxsus kvadrokopterlər ordumuzun Naxçıvan Muxtar Respublikası və Laçın rayonu ərazilərində yerləşən mövqeləri, qeyri-qanuni erməni silahlı dəstələrinə məxsus kvadrokopter isə Xocavənd rayonu Tağaverd kəndi istiqamətində yerləşən bölmələrimizin mövqeləri üzərində kəşfiyyat xarakterli uçuşlar aparmağa cəhd göstərib. Görülən təxirəsalınmaz tədbirlər nəticəsində mövqelərimiz üzərində uçuşlar həyata keçirməyə cəhd göstərən kvadrokopterlərin fəaliyyətinin qarşısı alınıb. Eyni zamanda, mühəndis texnikasının cəlb olunması ilə müxtəlif istiqamətlərdə təminat yollarının genişləndirilməsi, səngərlərin qazılması, sığınacaqların hazırlanması, eləcə də döyüş mövqelərinə müşahidə kameralarının quraşdırılmasına cəhd edən qeyri-qanuni erməni silahlı dəstələrinin fəaliyyəti bölmələrimiz tərəfindən görülən tədbirlər nəticəsində dayandırılıb. Paşinyan erməni ordusundan imtina etdi, Bakı onları belə məhv edəcək. Nikol Paşinyan Azərbaycanın Qarabağdakı erməni hərbi birləşmələrin çıxarılması tələbinə cavabında iddia edir ki, Qarabağda Ermənistan ordusu yoxdur, silahlı dəstələr separatçıların qondarma müdafiə ordusudur. Musavat publikasiya istinadən xəbər verir ki, İrəvanın bu faktı israrla təksib etməsi, 10 noyabr razılaşmasının 4-cü bəndini icra etməməsi Qarabağ planından qaynaqlanır. Ermənistan Azərbaycanın ərazi bütövlüyünü tanısa da, erməni əhalisinin hüquq və təhlükəsizliyi, qondarma və Bakı-Xankəndi formatı kimi iddialarla məsələni hüquqi münaqişə müstəvisinə köçürmək niyyətindədir. Erməni hərbi bölmələrinin bölgədə saxlanılması da separatçıların müqavimət göstərməsinə kömək etmək məqsədi daşıyır. Paşinyan təksib taktikasını davam etdirsə də, Qisas 2 əməliyyatında məhv edilən 5 erməni hərbçinin ikisinin Ermənistan ordusunun üzvü olması və meyitlərinin İrəvana göndərilməsi faktı onun iddialarının legitimliyini zəiflədir. Bakı 2 erməni hərbçinin meyitini nümayişkərana formada qaytarmaqla Qarabağda erməni ordusunun qaldığı faktını beynəlxalq müstəvidə göstərdi və onlara qarşı atacağı addımları legitimləşdirdi. Bu faktdan sonra Paşinyanın Qarabağda erməni ordusu yoxdur iddiasını yenidən davam etdirməsi o deməkdir ki, Qarabağdan çıxarılmayan Ermənistan ordusunun hərbçiləri də terrorçu olaraq qəbul olunacağı. Mümkün əməliyyatlarda məhv edilən bu hərbçilərin meyitləri İrəvana qaytarılmayacaq. Bu, Paşinyan hökumətini həmin hərbçilərin ailələri qarşısında çətin vəziyyətə sala bilər. 44 günlük müharibədən sonra Ermənistan hökumətinin öldürülən hərbçilərin yaxınları ilə problemləri hələ də davam edir. Nikolun iddiasından əl çəkməməsi və erməni qoşunlarını çıxarmaması Azərbaycana məsələni hərbi müstəvidə həll etməkdən başqa çıxış yolu qoymur. Erməni silahlılarının ərazilərimizdə səngərlər qazması, sığınacaqlar hazırlaması bölmələrimiz tərəfindən dayandırılıb. Bu barədə Azərbaycanın Müdafiə Nazirliyinin yaydığı məlumatda bildirilib. Qeyd edilir ki, mühəndis texnikasının cəlb olunması ilə müxtəlif istiqamətlərdə təminat yollarının genişləndirilməsi, səngərlərin qazılması, sığınacaqların hazırlanması, eləcə də döyüş mövqelərinə müşahidə kameralarının quraşdırılmasına cəhd edən qeyri-qanuni erməni silahlı dəstələrinin fəaliyyəti bölmələrimiz tərəfindən görülən tədbirlər nəticəsində dayandırılıb. Əməkdar artist Elza Seyidcahanın Azərbaycan Yazıçılar Birliyinin üzv seçilməsi ətrafındakı qalmaqal günlərdir davam edir. Yeni Sabah Azın məlumatına görə, hətta bundan sonra yazar Mürvət Qədimoğlu Həkəri qurumdan istifa edib. Elza qonaq olduğu Zaurla Günaydın səhər şousunda bu məsələ müzakirə edilib. Aparıcı Zaur Baxşəliyev şairlə Elza arasında təsir dairəsi verilişində yaşananlara söz atıb.
O maraqlıdır ki, Elza xanım, siz bəstəkarlar ittifaqlarının üzv seçiləndə heç kim danışmadı, amma Azərbaycan Yazıçılar Birliyinə AYB üzv seçiləndə hamı danışdı sözlərini deyib. Seyid Cahanın şairləri yaşadan biz bəstəkarlarıq. Bir bilsəniz nə qədər şairlər məni görəndə kitablarını xaiş, minnətlə verirlər ki, oxuyun. O həmin şairlərdir ki, efirdən məni tənqid edirlər, sözlərinə zaur, sən xəstələri də sağaltdın, xəbərin var, Mürvət Qədimoğlunu nəzərdə tutur. Şair bir müddət əvvəl avtoqəza keçirib və hazırda səhhətində problemlər var, red. Reaksiyasını verib. Elza isə ürəyim ağrıdı o xəstəyə ki, onu verilişə elə geyimdə çıxartmışdılar. Heç olmasa o kişini də şair paltarında çıxarardılar. Yataq geyimində efirə çıxardıblar ki, Elza'ya bu sözləri denən cavabını verib. Qeyd edək ki, Mürvət Qədimoğlu təsir dairəsi verilişinin canlı efirinə video zəng edərək, Elza xanım siz gözəl müğənni və bəstəkar ola bilərsiniz, amma yaxşı şairlərin qapısının kəndarında dayana bilmərsiniz. Siz onları təhqir edirsiniz sözlərini deyib. Azərbaycanda az təminatlı təbəqənin, xüsusilə şəhid ailələrinin, müharibə əlillərinin və veteranların sosial müdafiəsi həmişə diqqət mərkəzində olub. Həssas təbəqə hesab olunan bu kateqoriyaya daxil olan insanların problemləri təkcə dövlət qurumlarını deyil, ictimaiyyəti də yaxından maraqlandırır. Çünki Azərbaycan xalqının onlara vəfa borcu var. Qeyd etmək lazımdır ki, 44 günlük vətən müharibəsində şəhid olan qəhrəmanlarımızın ailələrinin yaralanan, zərər çəkən mülki vətəndaşların sosial müdafiəsinin gücləndirilməsi, problemlərinin həlli ilə bağlı silsilə addımlar atılıb, müvafiq sərəncam və fərmanlar imzalanıb. Müharibədən dərhal sonra bu təbəqəyə aid olan insanların sosial şəraitinin yaxşılaşdırılması istiqamətində addımlar atıldı. Dövlət şəhid ailələrinin və müharibə əlillərinin sosial problemlərini kompleks şəkildə həll edir. Bu sırada ilk yerdə onların mənzil-məişət şəraitinin yaxşılaşdırılması dayanır. Qeyd edək ki, iyulun 6-da Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən Bakı, Abşeron, Gəncə, Bərdə, Beyləqan, Oğuz, Qazax, Saatlı, Salyan, Tovuz, Ucar, Zaqatala, Bərdə, Xaçmaz, Şabran şəhər və rayonlarında şəhid ailələrinə və müharibə ilə əlaqədar əlilliyi olan şəxslərə 140 mənzil və fərdi ev təqdim edilib. Midanın Gəncə şəhərindəki yaşayış kompleksindən mənzillərin təqdim edilməsi tədbirində Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Vüsal Nəsirli və Gəncə şəhər icra hakimiyyəti başçısının birinci müavini Səməd Tomiyev iştirak ediblər. Vüsal Nəsirli bildirib ki, Azərbaycanda şəhid ailələri və müharibə ilə əlaqədar əlilliyi olanların mənzillə təminatı proqramına bu il 100 illiyini qeyd etdiyimiz ümummilli lider Heydər Əliyevin təşəbbüsü və tapşırığı ilə ötən əsrin 90-cı illərində başlanıb və bu proqram ildən ilə uğurla davam etdirilir. Qeyd olunub ki, Prezident, Silahlı Qüvvələrin Müzəffər Ali Baş Komandanı İlham Əliyevin rəhbərliyi ilə Azərbaycan ordusunun möhtəşəm zəfər əldə etdiyi 44 günlük vətən müharibəsindən sonraki dövrdə şəhid ailələri və müharibə ilə əlaqədar əlilliyi olan şəxslərin mənzil və fərdi evlə təminatı proqramı 5 dəfə genişlənib. Bugün də 15 şəhər və rayonda daha 140 mənzil fərdi ev verilir. Bildirilib ki, postmüharibə dövründə 5000, bu il 500, ümumilikdə ötən dövrdə 13800 mənzil və fərdi ev şəhid ailələrinə və müharibə ilə əlaqədar əlilliyi olan şəxslərə təqdim olunub. Eyni zamanda, ölkə prezidentinin sərəncamı ilə 2021-ci ilin əvvəlindən 2-ci Qarabağ müharibəsi şəhidlərinin ailələri və həmin müharibə ilə əlaqədar əlilliyi olanların da mənzillə təminatı həyata keçirilir. Tərxis olunmuş hərbçilərin gəncləri maarifləndirmə İctimai Birliyinin sədri Emin Həsənli layihənin işçi qrupu ilə söhbət zamanı bu istiqamətdə görülən işləri müsbət qiymətləndirib. Həsənli qeyd edib ki, şəhid ailələri və müharibə əllərinin mənzillərlə, evlərlə təmin edilməsi təqdirə layiq haldır və onlara verilən dəstək bununla məhdudlaşmır. Şəhid ailələrinin və müharibə əllərinin övladları universitetlərə qəbul olduqda belə onların təhsil haqqı dövlət tərəfindən ödənilir. Həmin kateqoriyadan olanların övladlarının asudə vaxtlarının təşkili üçün dövlət müxtəlif proqramlar həyata keçirir. Müharibə əlilləri özünü məşğulluq proqramlarına cəlb olunur. Müharibə əlillərinə ən müasir protezlər verilir, onlar müalicə almaq üçün dünyanın ən müasir xəstəxanalarına göndərilirlər, sağlamlıqlarının bərpası istiqamətində də xeyli addımlar atılır. Sevindirici haldır ki, təkcə paytaxtda deyil, regionlarda yaşayan şəhid ailələri və müharibə əlilləri də bu qayğı ilə əhatə olunub.